Kanalımıza müraciət edən Mələkə Sanova bildirir ki, o 6 uşağı ilə birlikdə Sabunçuda kirayədə yaşayır. Lakin sərtləşdirilmiş karantin rejiminə görə həyat yoldaşı iş tapa bilmədiyindən işləyə bilmir. Sosial yardım ala bilməyən Mələkə Sanova imkanlı şəxslərdən və dövlət rəhbərliyindən kömək istəyir. Mən karantin dönəmində qam yoldaşım fəhlə idi. Yəni ki, bu karantin düşməmişdən qabaq işləyirdi, fəhləli ilə məşğul idi. Fəhləçilik eləyirdi, heç olmasa evin dolanışlığını gətirirdi. Ev kirədə, özümüzün evimiz yoxdur, kirədə yaşayırıq. Neçə illərdir, elə mən 6-7 ildir ki, mən şəhərə gəlmişəm, biz rayonda yaşayırdıq. Rayonda iş olmadığı üçün yoldaşım şəhərə gəldi, şəhərdə iş tapdı, işlədi, fəhləli ilə məşğul idi. Biz də götürdü, gətirdi şəhərə. Biz 8 ildir ki, başlayıb şəhərdə kirələr gəzirir. Yəni, karantin düşəndən bəri iş yox, karantin düşəni iş yox, heç yerdə iş yox, heç yerdən gəlirim yox, sosial yardım da düzəldib ala bilmirəm, heç bir yerdən valla kirayə haqqını ödəyə bilmirəm. Yəni, üzümü tutdum, müraciət elədim, istəfələrlə müraciət eləmişəm, dedilər, kanalın içəri müraciət eləyir, gəlsinlər, sizi çəkmiş eləsinlər, sizə yardım göstərilsin. Kanalın içəri müraciət elədim, sağ olsunlar ki, səsimizə səs verdilər. Nəhayət ki, çəkilişdən bağlı gəldilər. Mən də körpələrim üçün bilərəm ki, yardım alırlar, dolanışığımız yerinə verirlər. Yəni ki, mənim heç olmasa evlə prezidentimiz çox uşaqlar ilə kimi. 6 uşağım var, 4 oğlum, 2 qızım var. Gələcəyin əsgəridirlər. Heç olmasa mənə prezidentimiz mənə evlə təmin eləsin. Heç olmasa bir otaq, 2 otaq evim olsun, ya torpaq versinlər, ya nə iləndirsə mənim bağlarımın başını soxmağa heç olmasa bir yeri olsun. Dolanışığım da ki, budur, baxın mənim vəziyyətimə, yaşayışıma, yəni hamısı göz qabağındadır. Yəni ki, mən buraya 250 manat pul verirəm. Bunu bir aydır ki, bura köçmüşəm, bundan qabaq 2 aydır ki, Balaxanda yaşayırdım. Balaxanda yaşayırdım, 2 aydır ev pulumu verə bildim, 200 manata qalırdım. Ev yiyəsi gəldi, dirədi ki, çıx ki, lan evimdən, yəni mən verim bir başqasına pulumu versin, heç olmasa mən də onunla dolandım. Çıxdım. İndi bizim üstümüzə bir ay müddət qoyub ki, iki ay, bir ay içində mənim sonrasa pulumu düzəldim, verin. Dedim, vallahi yoxumdur, heç yerdən gəlirim yoxdur, yoldaşım işləmir. Bizi heç olmasa nəzərə alginan, görüm inşallah yardım olarsam, yəni müraciət edərəm, kanalımızda çəkiliş gələr, yardım olunar inşallah, mən o pulları düzboş edib verərəm. 400 mat, iki ayın pulun oğlu evə borcum var, 150 mat da bu evə borcum var, bir aydır girmişəm, birinci ay olacaq, tamam olacaq ayın axırında, hələ pul verməmişəm. Bax, dediniz ki, sosial almırsınız. Sosiala müraciət eləmişsiniz mi? Sosiala müraciət eləmişik. Yəni, bizdən yaşayış yerimiz tam məskunlaşmağa yer olmadığı üçün bizə yer verilmirlər. Məsələn, demirlər, deyə bilmirlər ki, məsələn, düşür, düşmür. Bir dəfə müraciət elədim, getdim, sənət topladım. Necə dedilər, imtina gəldi. Nəm, kiraya qal, nəm, su pulu ödə, şıx pulu ödə, nəm, neylə. Onunla bağlı evlən pul tökdüm, çıxdı, düzəlmədi. Sonra da getmədiniz. Getmədim, dalıcanda düşmədim. Da sonra dedim, əgər puldursa, mənim o imkanım olsa, oturub balalarımı izdirərəm. Kirayə yaşamaram, kirayədə qalıram, valla girin, baxın, bax, kuxnama da girin, çəkin, görün ki, mən nə vəziyyətdə yaşayıram, bu körpələrim nə ilə dolanır. Qurana and olsun, mən bir günün içində bu körpələr deyirlər, ana, bizə heç olmasa yemək, mən yalan çörək mənim Allahım yalan çörəyi mən verirəm uşaqlarıma ki, uşaqlarım yalan çörəyi ilə dolandılar. Böyrümdə kirayəçi var o da, sağ olsun, o ev yeməyi pişirəndən pişirənə mənim uşaqlarıma yeməyi bir boş qab verir ki, mənim uşaqlarım evdə acından ölməsin, yavan çörəklə dolanmasın. Girin bir baxın, görün mənim evdə əgər bir damcı, bir ev, baba, heç Allahın xala deyim ki, yoxumdur ki, mən yeri gəlsə deyim ki, nəyəsə alaram, qoyaram xala deyini ki, uşaqlarıma 2 gün yezdirərəm, onu da tapmıram, heç bir şeyim yoxdur. Yaşayışım da bu, heç yerdən gəlirim yox, yoldaşım işləmir, fəhlələr gedirdi, heç onun dolaşımızı gətirirdi. Onun da iş yoxdur heç yerdə, karantin də düşüb bu yandan, qapıdan qırağa çıxmağa imkan yoxdur. Gün ərzində 4 dənə çörək almalıyam da, 2 manat mən tapmıram, bu uşağın pampersindən buyurdu, 3 manat mən tapmıram ki, bizim uşaqlarımız səhərdən aşağıdan çörək pulusu olsun əllərində ki, bizim yavan çörək olsa bunları yesinlər. Ona görə üzümü tutdum, müraciət elədim sizi kimi. Yaxşı insanlara ki, mənə heç olmasa yardım olunsun, çəkiliş olunsun, imkanlı qardaşlar, bacılar, mənə özüm dindar insanam, özüm namaz qılıram, yəni oruc tuturam. Bu vəziyyətdə mən şəxsən Allah'a and olsun, heç namaz qılmağa da vaxtım yoxdur. Yəni vaxtım yox, necə belə imkan yoxdur da, mən necə eləyim, harada namaz qılım, ya nəsə bir oruc tuturam, nəsə yeməliyəm də mən oruc açanda.
Yəni bu yoxdur. Tapa bilmirəm and ola Allaha. Körpələrim üçün mən heç bilmirəm nə hardan tapım gətirəm, nə eləyim. Yoldaşım da başını götürür, bu uşaqların vəziyyətini görür. Çıxır gedir biraz orada gəzir, biraz burada gəzir. O da dostundan 5 manat, bu dostundan 5 manat. Onunla mən körpə uşaq saxlayıram evdə. 050 624 2645. Bu nömrəyə əlaqə saxladı. Bu nömrə mənim öz nömrəmdir. Kim mənə yardım eləmək istəyir, bu nömrəyə əlaqə saxlasın. WhatsApp nömrəm də budur, işlətdiyim əlaqə nömrəm də budur.